dətxə də dətxə hər yerə gedir. Görəsən yardımlaya niyə gəlmir? Niyə bu maraqlanmır? Həqiqətən bunlar qanunsuzluqları maraqlanırsa yardımdan çox şikayət olunmur. Sosial şəbəkələrdə harasını açsan yardımdan şikayət var. Bildiyimiz kimi Biləsuvar rayonunun icra başçısı dövlət təhlükəsizlik orqanları tərəfindən keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində həbs olunub. Başçı korrupsiya və rüşvətxorluqda günahlandırılır. Rayon sakinlərindən göndərilən çoxsaylı şikayətlər də bunu sübut edir. Biz də Kanal 13 olaraq bu ərazidə olan məmuröz başnalığı ilə bağlı 20-yə yaxın video material hazırlayıb insanların diqqətinə çatdırmışıq. Əlavə olaraq qeyd edək ki, korrupsiya olan bütün rayonlardan bu mövzu ilə bağlı video hazırlamaqda da davam edəcəyik. Biləsuvar rayonunun icra başçısının hansı səbəblə həbs olunması sualına cavab axtaran izləyicilərimizə isə bildirmək istəyirik ki, bu qədər korrupsiya halları və bu halların mətbuatda geniş şəkildə işıqlandırılması nəticəsində onlar öz vəzifələrinə veda edirlər. Lakin Yardımlı rayonunda hələ də məmuröz başnalıqları, rüşvətxorluq və korrupsiya halları davam edir. Ətraflı videosu rəti izləyək. İndi biz video çəkirik Azərbaycanın büdcəsi necə təyaləyirlər? Yəni Azərbaycan e, büdcəsindən necə pullar oğurlanır? Bura Yardımlı rayon. Şi şey, yardımlı, yardımlı şəhər 2 saylı uşaq bağçası. Bura Heydər Əliyev fondundan küllü miqdarda pul ayrıldı. Və tikilişi başladı. Mahir Mirzəyev, yəni yardımların icraçının Avenyu, baxın burdan görsəniz necə partlamaq. Mahir Mirzayev. Mahir Mirzayev bir şirkəti buranı tikməyə başladı. Və tikiliş qurtardı. Bu yerlərdə də Yardımlı rayonunda yaşayan hər kəs bilir ki, bu bu zonada sürüşkənlikdir. Yəni torpaq burada sürüşür, yeri yeyir. Yəni burada heç bir bina tikmək olmaz. Burada evlər də, kim evlər tikib partlayıb. Yəni sürüşkənlikdir. Ha, hə, Heydar Ali fondundan küllü miqdarda pul ayrıldı bu bina üçün və tikildi. Eee, bir ayı istifadə verilməmiş bina başladı partlamağa, dağılmağa. Buranın eee, buranın e, bağladılar və burada işçiləri, müəllimləri, uşaqları E, götürüb e, bir saylı uşaq e, bağçasına yolladılar. Yəni bizim məqsədimiz odur ki, deməyimiz odur ki, e, Heydər Əliyev fondundan küllük miqdarda pulu oğurladılar və bu binanın tikilişinə e, sərf etdilər. Binada heç bir ay istifadə olunmamış bu vəziyyət düşdü. Baxın, burada görünür. Divarlar partlayıb yüzi bura yəni bağlıdır, qapı istifadə olunmur. Amma e, bizə verilən məlumata görə bu bağçada e, hələ də pul yeyilir. Yəni bu bağçanın e, şotuna e, e, pullar yeyilir. Yəni burada guya uşaqları dərs keçilir, uşaqlarla məşgul olunur. Guya deyilən məlumatlara görə. Yəni bura bağça, bununla məktəbin e, ee avtobusu var, uşaqları gətirir, aparır. Müəllimlər işləyir burada. Adları gedir güya, deyilən məlumatlara görə. Amma bu məktəb, e, bu uşaq bağçası bu hala düşdü. Heç bir ay istifadə, yaxşı bu qədər pulu, malı, e, bu qədər dövlətin vəsaitini niyə bunlar təlaladı? Yardımçı icra hakimi,ərdəm yardım rayonunun məmurları, Mərmirzəy, yəni Yardımçı icra hakimi Mavini məhf elədi, bu qədər dövlətdən pulu oğurladı. Bu döv, DTX deyirlər, DTX hər yerə gedir. Görəsən yardımlayan niyə gəlmir? Niyə bu maraqlanmır? Həqiqətən bunlar qanunsuzluqları maraqlanırsa yardımdan çox şikayət olunmur. Sosial şəbəkələrdən elə harasını açsan, yardımdan şikayət var. Yardımdan şikayət var. Buna niyə DTX baxmır? Niyə yoxlamır? Bu qada bu, bu boyda bina tikəsən, bir ay heç istifadəyə verilməmiş bağlandı. Bu yaxşı bu bu vəsait hardan? Yerdən çıxır, göydən tökülür. Bu axı Azərbaycan xalqının puludur. Niyə mənimsəmlidir? Niyə kimsə özünə ali qarx hayat qurmalıdır? Uşağına, nəslinə kimnərsə yeməlidir. Bura bax, o bir ay baxın, bu binaya baxın, baxın üstən yaxşı görünür. Yəqin ki, o partlayıb bölünüb ki, yerə. İstifadə olunmur onsuz da hal-hazırda. Bu qədər pulu aparıblar tərtdilər çölə. Dövlət təhsil xidməti xahiş eləyir, gəlin bu yardımlanı yoxlayın. Yardımlı ilə maraqlanın. Həqiqətən də, əgər həqiqətən də bununla siz iş görürsüzsə, əgər düzgün bu özbaşına məmurları Dövlət vəsaitini təlayanlar tutursunuzsa, həqiqətən gəlin yardımlaya. Gəlin mən mən, e, mən sizə verə bilərəm istədiyiniz sübutları, istədiyiniz məğrur məmurların oğurladığı vəsaitlərin hər hansı bir məsələsini verə bilərəm. Tək ki, siz gəlin. Buranın pulunu, yəni Burantçıntisin, Mahər Mirzayev deyilən şəxs o şirkətinə tətirib, yəni yardımların icraçı kimi məveni. İndi baxın, qəşəng epizod yarandı. Burda da baxın, Mahir Mirzəevin evinə baxın, o yüz buz görünür. Baxın, zəhmət olmazsa baxım, baxın Azərbaycan xalqı, bu da Mahir Mirzəevin villası. Yəni yardımlara oğurlayan, Mahir Mirzəevin villası. Baxın, bu xalqın pulunu yeyən bu insandır. Baxın Dövlət tələb xidməti əməkdaşları xahiş edir, gəlin baxın bura.